Qazaxda piyadaların vurulması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Qarapapaq Ağköynə çaylı avtomobil yolunun rayonun Ağköynə kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Qazax sakini 1980-ci il təvəllüdlü Zaur Orucov idarə etdiyi VAZ 2107 markalı avtomobillə yolu keçmək istəyən iki piyadanı vurub. 49 yaşlı Elmira Şıxlınski və 17 yaşlı Rəqsanə Məmmədova xəstəxanaya aparılıblar. Faktla bağlı araşdırma aparılır. Avtoqəza nəticəsində xəsarət almış iki nəfər şöbəmizə müraciət etmişdi. Hər iki xəstəyə baxış keçirilmişdi və vəziyyəti ağır olaraq qiymətləndirilmişdi. Xəstələrdən birincisi Şıxlinskaya Elmira Arif qızı 1975-ci il təvəllüdlü. Rentgen müayinədən sonra müəyyən olunmuşdu ki, hər aşağı ətrafın hər iki but sümüyünün yuxarı üstə birinin sınığı və yuxarı ətrafın bazı sümüyünün sınığı. Digər xəsarət alan Məmmədova Rəqsanə Elmar qızı 2007-ci il təvəllüdlü. Rentgen müayinəsində müəyyən olunmuşdu ki, başın tüklü hissəsinin açıq yarası, kəllə sümüyünün çox sayılı qəlpəli yer dəyişməli sınığı, çanaq sümüyünün hər iki tərəfli yer dəyişməli qəlpəli sınığı. Hər iki xəstəni Gəncə şəhərinə ixtisaslaşmış xəstəxanaya təxliyə etmişdik.